Həməsdəki insanı bərnaməsindən salam arz edirəm siz əziz bərnamını görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlili Cəliliyəm, həmkarım Araşı Nasır Otaq Fərmanda və həm bu bərnaməni sizə ira veririk. Bu bərnamımızın unvanı İranın xarici təbəqəsinin muğiyyəti bu ilin əvvəli mahiməyində, yəni 1420-ci ilin əvvəli mahiməyində. Bilirsiniz ki, İranın xarici təbəqəsi illər boyu Cumhur İslam hökumətinin altında çalışırlar, əllərindən gəldik təlaş edirlər ki, əvvəli mahiməyi mərasimin cəşdələr və öz xastələrin materiyələ camədə və biləxərə sərmayədarların boğazından çıxadalar öz həqlərin. Və bu bir dərgilikdir, cəngi dəvadır ki, əvvəli mahiməy hər il yoldan çatanda bu dərgilikdə cəngi dəvalar genə də səsləri qozanır və yuxarı gedir və karcılar öz bəyanigələrində öz xasları mətrə edirlər. Bu mürtdə Muhsin İbrahimiyyən danışacaq ki, əvvəlim sualımız Muhsin İbrahimiyyətə Hizb-i Komünisti Karcəri, əvvələn bunu deyim ki, siz karcı təbəqəsinin muğiyyətin bu il necə görürsünüz siyasi lahazdan? Çox məmnun təbrik edirəm bu dünya karcərlərin günün İranda karcərlərə və tamam insanlara ki, İranı bu sitəmdən, zülmüdən və bu vəziyyətdən qutarmaq üçün təlaş edirlər. Bu karcər günü, dünya karcər günü mühüm gündür və calibdir ki, hükumət İslamı neçə gündən qorxur vaqən. Biri Ruzi Caniyəzən ondan qorxur, biri karcərlərin günü, biri Beyslat Cavanların, danışçıların günü. İttifaqən bir gün sal gərdi, o İngilav Fərəngi elədilər bunlar və istilah. Neçə nəfər orada öldürdülər, minlər müəllimi, danışçını tutdular, şikəncə elədilər, atdılar eşiyə. Xilasə o günüdür. Hükumət İslamı ondan qorxur və karcərlərin günü də belə bir günlərdəndir. İranda karcərlər, təbəqi karcərin demək olar, müvəqqəti çox əlan fərq eləyibdir. 20 il bundan qabağından müqayisə eləmirəm. Hətta 10 il bundan qabağından müqayisə eləmirəm. Hətta 5 il bundan qabaq vəxti müqayisə eləyirsən, çox fərq edib. Ələn İranda qarcərlər vəxti şuarlarına baxırıq, etirazlarında istəhlərinə baxırıq. Fəqət özlərin məhdud eləməyiblə fəqət qarcərlərin sinfi və iqtisadi məsələn istəhlərinə. Məsələn, qarcərlərin bilirik muzlarını vermirlər. Əslən, dəstimizdə azdır. Versələ də dəstimizdə xətt fərqin, məsələn, 4-dən, 5-dən biridir. Xob, bir istəhləri, mühüm istəhləri budur ki, gərək bizim dəstimizdimiz xətt fərqin 12 milyondan yuxarı ola. Yəni, biləxərə xətt fərqin əşrasındakı olmaya, bəlkə yuxarı ola bundan. Bu, ələn təbdil olur yavaş-yavaş camədə karcərlərin sərasəri surətdə istəyinə. Bu istək bilafasilə vaxtı baxsan ona, iqtisadi bir dənə məsələdir, karcərlərin özlərin məsələsi üçün İranda 50-60 milyon karcər, ya karcərdilər, ya karcər xanavadadırlar. Xob, yəni İranın cəmiyyətinin əksərinin müstəqimən bu xastəsidir. 13 milyon gərək olar, 13 milyon gərək azalmayalar. Vəli bu xastə kafi deyil, karcərlər çox ayrı xastələri var. Baxın bəyaniyələrinə, ittilaylərinə, etirazlarda şuarlarına, yəni meydanda fəqət ittilaya dəyər, şuarlarına, həmin bazı şəxslər ki, neçə həftə bundan qabaq məclisin müqabilində etiraz eləyirdilər, ya petroşimi xarcərləri, ya HEPCO, Fulad, Həftəbə, hamısının şuarlarına baxırıq, şuarlarında nələr deyirlər? Məsələn, behdaş və dərmancərə məccanı ola, amuzeş təhsil uşaqlara gərək məccanı ola, zindani siyasi gərək azad ola. Heç kimi əqidəsi üstündə hükumətin həqqi yoxdur zindana sala. Hükumətin həqqi yoxdur karcərlərin, danışçıların, arvadların, qızların, hər bəxt camənin, hər bəxtinin, malbaxtələrin etirazın fori əmniyyət eləyə. Hükumətin həqqi yoxdur. Gərək bu camədə təşəkkül azad ola, etisab azad ola, etiraz azad ola. İstəyirəm, baxın, diqqət edin, bunların hamısında bir şuarlar, bir istəklər mətrə edirlər ki, camənin istəyidir. Fəqət karcərlərin istəyidir. Vəxti şuarlı verirlər karcərlər, duruq müqən Amerikası döşmən ama həmincaz. Bu şuar da camənin vaxən demək olar qeyr az Xamenei və Daru qəstəsi
Hər az o mafiya ki İranda hakimdir, bu şuarla əlbəttə özlərinin uşaqları Amerikadadırlar. Bu şuarla fəqat ideolojilərin, ya məsələn dünyada Hamasın, Hizbullahı razı eləmək üçündür. Hər az bu zamanın əksəriyyəti bu şuarı verir. Bu şuar istəyi var həm bu. İstəyirəm deyəm ki, kargərlər, bundan artıq, bunu da istəyirəm izafə edəyəm ki, kargərlər İranda demək olar əvvəlin var. İranın 100 ilmindən qabağından bu tərəfə məşhurdan bu tərəfə kargərlər, şəxsiyyətlər, rəhbərlər veriblər, beslan mərif eləyiblər camiyə ki, İranda məhbubdular, məşhurdular. İranda etibarları vardı, sözlərin və danışırlar etibarları vardı. İsmail Bəxşi biridir, Zəfər Əzimzadə biridir. Ya Səfidə Qolyan ki, kargərlərin həqləri üçün təlaş elədi, ələn zindandadır biridir və çox ad, burada eləyə biləm deyəm, zaman yoxdur. İstəyirəm deyəm, ələn kargərlər İranda caminin nümayəndəsi kimin zahir olublar? Caminin etirazının, hükumət İslamının müqabilində və caminin istəyir ki, bu camiyə görə azad ola, bərabər ola, insan kimi yaşayanlar insanlar, bunların hamısının nümayəndəsi kimin İranda çıxır? Kargərlər hərəkət edirlər o səmtə ki, İranda etirazı başında olacaqlar və bağən bir dənə qudrətmən niri olacaqlar. Muhsin İbrahim şəhər buna biraz mərbut olar ki, kargər təbəqəsi istəyir bir inqilab eləyə, inqilab rəhbərlik eləyə və kargər təbəqəsi rəhbərlik eləyən inqilab da mütməindən elə bir inqilab olar ki, istismara son qoya. Hizb-i Komünist kargəri bir dənə ittilaya veribdi və bəyanıya veribdi və bir dənə afiş veribdi yuxarıya eşiyə və bu afişin şuarları, üç dənə şuarı vardı. Biridir ki, yox Cumhuri İslamiyyə, Vəli Cumhuriyyə Sosialistiyə. Cumhuri İslamı yox, Vəli Cumhuriyyə Sosialisti. Bir dədir ki, hükuməti mafoqu mərdum, xalqın baş üstə oturan hükuməti yox, bəlkə şurayı hükumət. Bir dədir ki, bir şardı budur ki, sərmayədarı yox, sosializm. Bunların uğruna lütfən biraz tozu verin ki, Cumhuri İslamının yerinə nə cür sosialisti cumhuri qoymaq olar və şurayı hükuməti yanı nə mənə və sərmayədarının yerinə sosializm gələ bilər və niyə gələ? Xoş, əgər kargərlərin şuarlarına baxsaq, ya bağlanışlarına şuarlarına baxsaq, şuarlarında məxsusən HEPCO-da, Fuladda, Həftəpədə və bağlanışlar istismarın və bekarçılığın sərmayədarının əleyhinə çox şuarlar verirlər. Ki, ələn məxsusən axərin var, bağlanışlar müşəxxəsən ələn sərmayədarının müqabilində belə şuar verirlər və Həftəpədə. Xoş, vaxtı biz Cumhuriyyət Sosialistlərindən danışırıq, zahirən çox əcib piçidə bir şeydir. Mütləqən piçidə bir şey deyil. Mən qabaqçı söhbətlərimdə kargərlərin şuarlarından danışdım. Demək olar, kargərlər vəxti deyirlər ki, hüquqayı nücumi, fəlakəti umumi, kamilən burada rabitə bərqərar edirlər. O fəlakət ilə ki, milyonlar insan o vəzdə yaşayırlar bir tərəfdə və nücumi hüquqlarla o biri tərəfdə ki, ağazadələr ələn alırlar. Vəxtisi ələn şirkətlərə baxsız, kompanilərə baxsız. Görürük ki, o kompanilərdə mallalar, ruhanilər, ağazadələr, tamam o daru dəstə ki, hükumət eləyirlər. Məsələn, sistemi qəzayının içində bir kar edilər, ya məsələn, sipah paslarında bir kar edilər. Bunlar müdürdülər, müdürü kulludular. Nə bir dənə şirkətdə, bəlkə 10 dənə şirkətdə müdür kuldurlar və hərəsindən bilə babətindən milyonlar hüquq alırlar. Kargərlər bu şuarları ilə kamilən elam edirlər ki, camiyə təbəqatıdır. Camiyədə gəl bir dənə fəqr fəlakət var, bir insanların bir bəxşi kolyələrin satıllata sufralarına çörək gətirirlər. Camiyənin bir bəxşi bilə qələ damlarda yatırlar, piyadələrdə yatırlar, damları icar edirlər. Caminin bir bəxşi vağən Nigerandı sabah sufrasına çörək gətirəcək, vəli o biri bəxşi əqəlliyyəti milyard edirlər, çapırlar caminin. Xob, bu mənası nə mənədir? Mənası budur ki, əgər istəyirik bu vəziyyətdən qutaraq, gərək bu təfavüt təbaatiyə son qoyaq, bu gərək qutaraq. Buna son qoymaq üçün tənha yol nə mənədir? Tənha yol budur ki, o hükumət ki, bu vəziyyəti, bu fahiş təfavütü vağən, bir oğyanus vağən demək olar, milyonlar insan bir tərəfdə, o biri tərəfdə də milyarderlər, bu hükumət ki, bunu saxlayır, sistemi qəzayəsin, zindanın, sipahın, ərtəşin, polisin, intizamın nirularının, tamam nirularını gələk
der bu dağın eləyən, yəni bu hükuməti sərnüqün eləyən. Sərnüqün eləyəndən sonra da çıxarcılar özləri, karcılar fəqat yox, şəhrbəndilər gərə sərnəvişlərin alalı əllərini. Mənzurum nə mənədir sərnəvişlərin əllərini alalı? Yəni camə, bir dənə sirvətmən camədir. Fəqat da nəftər. O camədə o camə eləyə bilər nə 85 milyon insan, bəlkə 400 milyon insana vağən rifah verə. O camədə təxəssüs var, cavan bir nəsl var, xəllaq bir nəsl var, mənbə var, mədən var, hər şey vardır o camədə. Əgər o camədə iqtisadi, siyasəti, caməni nədir idarə eləməyi, behdaşdı, dərmanı, məskəni, mərdüm özləri əllərinə alala, özləri idarə eləyələ, özləri büdcəni təxsis verələ, hara bəllidir ki, o milyardlar sürbəti Hizbullaha verməyəciklər, Həmasa verməyəciklər, cürbəz Daişə, Həşr-ü Şəbiyə verməyəciklər, cürbəzir terörist qruplara Bəşar Əsədi saxlamaq üçün xərc eləməyəciklər. Bəlkə o camədə büdcəni təxsis verəciklər, o caməniz sazman verələ, uşaqların həqqi, uşaqlar insan kimi yaşamaq, insan, tamam camə, şəhərvəndilər insan kimi yaşamaq üçün. Xob, bəllidir ki, bu sosializmdir. Bu cümhuri sosialistidir. Bu bir dənə camədir ki, orada bərabərlik və azadlıq və rifah pərçəminə yazılıbdır və o camənin qanun əsasının başında əvvəlin sətirləri budur. Bunu sazıman verən kimdir? Mərdüm, karcərlər, cəvanlar, danışçılar, tamam şəhərvəndilər. Nə cür sazıman verəcəklər? Şuraların tərixi ilə. Şura da burada çox sadə və açıq və roşəndir. İranda təcrübəmiz vardı. İranda vaxtı inqilab oldu. İnqilabın içində, cərəyanında və inqilabdan sonra tamam İranda, kərxanalarda, iş yerlərində, danışqahlarda, mədrəsələrdə şuralar təşkil verildi. Və ona və şuraların mənası budur ki, mərdüm özləri kərxanaları sizlə idarə eləyələr. Danışqaları sizlə idarə, bimarslanları istəyirlər özləri intixab eləyələr, möhtəməd adamlar, şərif insanlar, mütəxəssis insanlar idarə eləyələr, behtərin vəçlə idarə eləyələr ki, mərdümün nəfin ola. Təcrübəmiz vardı, İranda təcrübə vardı, bu təcrübənin əsasında mərdüm bu hükuməti sərnüqün eləyəndən sonra özləri əgər caməni idarə eləsələr, hər şey imkan pəzirdir ki, o camədə 85 milyon insan səhlidir, bəlkə 150-200 milyon insan o camədə rifahda, asayişdə, əmniyyətdə və xoşluqla yaşayır. Nəsir İbrahim, sözlərinizdə bizə də işarələdiniz. Mən istəyirəm ki, burada Murta biraz roşan tozif verəsiniz. Dediniz ki, mərdim gərək bu təmam nirhay nizamını, intizamını, sifah pastalarını bəsi dərbədə ağın eləyələr. Biraz Murta roşan tozif verin mənzimiz nədir? Zamanımız azdır. Bəli, vaqiyyət budur ki, tamam hökumətlər İranda müşaxəsən, əslən, hər ittifak düşür, görürük də, məsələn, Həftəpədə Qazi, Dadistan, Sərhəngi, Sərdar Sipah, Malla, Ruhani, İmam Cümə, hamısı bahəm əlbir olurlar ta, məsələn, Əsəd Beycini nəcat verələ və yolun açala ta artıq çəpavul eləyə və qarcəri İsmail Bəxşini zindan eləyirlər, ya qarcəri zindan eləyirlər. Xob, bu hükumət pastarı sərmayədir. Bu hükumət pastarı milyarderlərdir. Karcərlərin və məhrum insanların əleyhinə. Əgər istəyirik vağən o caməni nəzat verək, gərək bu hükuməti tamam nəhadları ilə sərnüqün eləyək üçün, o nəhadları ilə sabah istəyir təzdən, hətta sərnüqün olandan sonra sərmayədarlar, milyarderlər o nəhadları xidmətə alala və çəpavula idamə verələr. Hükuməti sərnüqün eləməyin mənası əsasən budur ki, zamanımız azdır, ümidim var, ayrı bərnələrə buna. Yəni, Roşan deyək ki, mənzurumuz onları öldürmək deyil, bəlkə münhəll eləməkdir o sipah pastoranı, bunu irha intizamını filan filan filan. Həm Roşan ümidim var, ayrı bərnələrə bunu müfəssəl danışaq. Çox məmnun Muhsin İbrahim bərnəmizi şirkət edədiniz və bizim sorularımızı Murta cavab verdiniz. Möhtərəm bərnəmini görənlərdən xoşum budur ki, televizyon aşağı qismətində gördüyünüz şumar telefonu tərəqi ilə bizlə təmasda olun, WhatsApp tərəqi ilə ya Telegram tərəqi ilə bizlə təmas tuta bilərsiniz. Burada bərnəmizin axırına çatırıq. Sizin hamınıza xoşlu gecə gündüz arzulayıram və xoşça qalasınız.